Növbəti sujetimizin qəhrəmanı Göyçaydan olan Orxan Mehdiyev isə narın, eləcə də digər meyvə və tərəvəz bitkilərinin üzərində ayrı-ayrı cisimlərin, əşyaların rəsimlərini həkk edir. O, bu işlərinin sərgisini də təşkil etmək fikrindədir. Gördüyünüz kimi qarpız tam hazır bir vəziyyətdədir. Artıq istədiyimiz bir figur hazırdır. Göyçay rayon sakini Orxan Mehdiyev qarpız, balqabaq, alma, nar, eləcə də digər meyvə və tərəvəz bitkilərinin üzərində ayrı-ayrı cisimlərin, əşyaların rəsimlərini həkk edir. O deyir ki, bu bacarığını uşaqlıqdan hiss edib. Kiçik yaşlarında rəsim çəkməyə böyük marağı olan Orxan Mehdiyev sonralar bu işi meyvə və tərəvəzlərin üzərində həyata keçirib. O hazırda işlərini Göyçay rayonunda Şadlıq saraylarında Furşet stolunda nümayiş etdirir. Bu işlər toya gələnlər tərəfindən maraqla qarşılanır. Orxan Mehdiyev noyabrın 1-də Göyçayda təşkil olunacaq Nar Bayramında da işlərini sərgiləmək niyyətindədir. Həmən sərgidə qarpızdan, balqabaqdan, meyvələrdən çox fərqli-fərqli seçimlərimiz olacaq. Orxan Mehdiyev bildirir ki, bir meyvə və ya tərəvəz bitkisi üzərində rəsmin həkk olunmasına 20 dəqiqədən 2 saata dək vaxt sərf edir. Bu iş üçün müxtəlif ləvazimatlardan, xüsusilə də bıçaqdan istifadə edir. Hazırlanan hər bir iş meyvə və ya tərəvəz quruyana, yəni suyu çəkilənə dək onun üzərində qalır. Bu da təxminən 1-2 gün çəkir. Orxan Mehdiyev gələcəkdə hazırladığı işlərdən ibarət sərgi keçirməyi planlaşdırır. Elnar İbrahimova, Qabil Babayev, Samir Cəbiyev, Göyçay.